Əgər günə yorğun və daha halsız başlamışsınızsa, sizə təqdim edəcəyimiz idman hərəkətlərindən sonra daha enerjili başlayacaqsınız. Sağlam ol efirdədir. Bələdçiniz isə mənəm Nilufər Səlim. Gəlin elə vaxt itirmədən hərəkətlərimizə keçək. Salam, sabahınız xeyir olsun, gününüz uğurlu keçsin. Sizə göstərəcəyim bugünkü hərəkətlər qol hərəkətləri olacaq. Göstərəcəyim hərəkətlərdən birincisi çiyin hərəkəti olacaq. Başlayalım. Onu yüngül çəkilənin 2 kiloluq qantillərinə başlaya bilərik. Say olaraq 3 dəfə 15 təkrar edə bilərsiniz. İkinci göstərəcəm hərəkəti isə qolun qabağı üçün olan hərəkət olacaq. Bunu da bu şəkildə 2 kiloluq qantillərlə başlanğıcı başlaya bilərsiniz. Hələ bu mənim üçün çox ağırdır. Aha, sonuncu göstərəcəyimiz hərəkət isə yan əzimlər üçün olacaq. Hip thrust hərəkəti. Hip thrust hərəkətini necə edirik? İlk öncə mən edim, sonra sizinlə birlikdə təkrarlayarıq. Bunu ev şəraitində 3-4 kiloqramla çəkilənən işləyə bilərsiniz. Yan əzələrinizi qaldırıq, sıxırsınız. Aha, belə. Buraxırıq aşağı, qaldırıq. Sıxdıq, tam aşağıya doğru buraxırsınız. Ekran başından idman hərəkətlərini bizimlə bərabər edənlər, hər birinizə təşəkkür edirik. Sağlam olun, növbəti buraxışlarını izləməyi unutmayın. Hələlik isə bizdən bu qədər.